Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalında siz ekranda gördüyünüz Kratos God of War seriyasına davam edirik. Burada da səsi çıxan ama özü görəməyən hanapta Atreydi. Və bu Atrey küçük keçən bölümdə yadınızdadırsa qudurub, bəli. Biz isə gedirik onun qazını almağa, daha doğrusu anasının külünü nəhənglərin dağına aparmağa. Bilmirəm niyə, amma aparıq da burası. Hə, anası vasiyyət eləmişdi ona görə. Gedək görək anası niyə vasiyyət eləyibdi və niyə Atrey əlinə hər zircibil alanda başlayır rəngi dəyişməyə. Buralarda nəsə təzə şey var, yoxsa məyərə gəlir. Mənə elə gəlir. Aha. Belə eləyək bunları. Bunlar qaydan bilər ya bunlar. Bunlar niyə belə çoxalıb? Bunlar hardan çoxalıb? Oo, kombolara bax. Uf. Sonra deyirsiniz bu qılıncları necə sevmiyim mən. Bir dənə baxın siz bu qılınclara. Siz bu qılıncların kombosuna baxın. Necə də möhtəşəm mənzərədir. Bir dənə fikir verin. Bax onları tanrılar cəzalandırıb. Kimi? Bunları deyir. Yəqin bunları deyir. Mimir. Əgər ardan bilirdin, əvvəldən bilirdinsə biz tanrıyıq. Niyə? Odin. Не проще было сказать, что они хотят нас убить, потому что мы боги и опасны для них и его семейства. Deyir, bəs Odin haqqında və ailəsi haqqında danışdın. Nəsə bu uşağın davranışı xoşuma gəlmir. Sən mən dağıdacam sənin uşaq arzularını. Sən yaman tanrı tanrı deyib tanrı ağacından düşəsən səni. Tanrı belə oğraş olmamalıdır sənin kimi. Oh. Nəhayət buranı da aça bildik. Bir dənə də sandıq burada. Qəşək. Material. Aha, bu buradır. Ayda, piyada qalxmalıyam. Dan, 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 gəl bura. Allah. Bir dənə gözü vardı, onu da mən çıxartdım. Bu da belə. Bir dənə də belə. Şart. Nə bir şey çırpır. Əvvəl deyir yazığım gəlirdi öldürəndə. O heykəldir ya. Nə bax. Nəhəngi heykəli. Sən Atrey qudurmusan. Konkret qudurmusan. Sən əvvəl mənə heç ləzzət eləmirdin. Ya da axı əvvəl ləzzət eləmirdin. İndi heç ləzzət eləmirsən. Heç sözdə. Yəni orada kolluq var idi, hə. Mən əslində qablara görə vurdum, amma sən demə bunun arasında kolluq da sandıq var imiş və 3000 pul, bu nə var? Qəşək. Mənə heç ləzzət eləmir, ha, bu uşaq, heç özdə. Aha, orada nə görürəm? Gəl bura görüm, vur görüm onu. Oy, nə oy? Canlar zar oy. Məncə Odinin işidir. Dəymədi, canına azar bir də vurub çırdacam səni burada dağın təpəsindən Odinindən nalə mırtdaşır. Küsüyə bax, bütün əsəb elədi məni. Hə, ancaq material, ancaq material. Siz mamamla həmişə deyirdiniz ki, tanrılar pisdir. Amma elə deyil, Tür yaxşı idi, Freya da yaxşıdır. Pis olanlar astardı. Odin düz deyir, biz onun üçün təhlükəyik. Biz bilirik kimik və hamısını qalib gələ bilərik. Amma hamısına yox. Hələ ki hamısına yox. Nəsə, bu uşaq ləzzət eləmir mənə. Mən də bir arada bir qurtum çay içdim boğazımı yaşlatmaq üçün. Aha. Buradan belə. Bura gəlmişdi də biz, hə?
O. Magni. Thor. Modi, yok Modi. Thor beni susladı. Beni. Magni'nin elədiyin şeye göre. Beni susladı. Öz atam. Beni qorxaq adlandırdı ve. Ve basıp çırptı. Davay sürüş buradan. Yoksa sen vurup öldürəcəyik. Seni öldürəcəm. Atası babat deyib bunu. Atrey. Yox. Öldürmək istəyir Modini. O döyülüb onsuda. Onu öldürmə. O anam haqqında dediyi şeylərə görə hesab edəcəm. Mən dedim yox. Amma biz tanrıyıq. Və istədiyimizi eləyə bilərik. Mən niyə bunu tərcümə edirəm ola? Anana belə bir şey demişdim. Ne eləyirsən hə? Bu anamınkindən daha yaxşıdır. Çox. Atrey! Sən onu öldürdün mən dediyimə bax, mən qadağıma baxmayaraq. Öz kontrolu itirdin deyir. Açarını itirdin, sən özün mən öldürməyi öyrətdin. Ya mən sana sağ qalmağı öyrədirdim. Biz tanrıyıq ovlad. Və bizim düşmənlərimiz var. Mən səni öldürməyə öyrədəcəm bəli, amma qorunmaq üçün, kayf üçün yox. Onsuz da onsuz heç kimə lazım deyildi, nə fərqi vardı? Tanrının ölümü səbəblərə gətirib çıxarır. Hardan bilirsən, hansı? Hardan bilirsən? Dilinə, dilini sox, götü və küçük. Necə məsləhət? Kratos əsəbləşdi, bax. Deyir, ay içinə bəhməzə, harada satalığı səhv eləyirəm. O, indi bənövşəyi oldu göz yenə. Deyəsən, biri sardı gözün qılıncın, biri də ciddi söhbət gedir, mən nədən danışıram. Nəysə, Modini öldürdük. Mənə elə gəlir, öldük. Öldürdük. Midi yoxdur amma aşağıda. Midi görünmür. Nəysə, uşaq Modini vurdu, öldürdü. Fərz eləyək ki, öldürdü. Uşaq açarını itirib. Atasına qarşı hörmətsizlik eləyir, anasına qarşı hörmətsizlik elədi, başqa insanlara qarşı hörmətsizlik eləyir. Konkret də yəni. Biz bura nə gedirik, nəsə unutmuşuq. Nəsə uşaq, özür istəyirəm, uşaq açarını itirdi. Bilmirəm nə deyim konkret də yəni. Kratos düz dedi, tanrı öldürməyin sonda səbəbləri, nəticələri olur. Səbəblər nədir ala? Mən arada dedim. Tanrı öldürməyin sonu olur, bədəli olur, nəticəsi olur. Sonrası olur da yəni. Aha. Oy, o nədir ala? Siz nəsiz ala? Bu nədir ala? Oy, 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 bu nədir? Bu nədir? Partdı nə? Bu nədir? Yarı ilan, yarı it. Qusur hələ buna bax. Hələ qusur. İşte yolumuzda duranda görürsən nə olur. Hə, yaxşı sən də qırır burdan. Bir dənə daşı götür bunu. Bu daş mənə lazımdır. O tərəfdə hekayə var, onu oxumamışam. Ya oxumuşam? Bilmirəm, indi aparıb qoyanda biləcəm. Amma əslində şıx yanmamalıdır üstündə, əgər mən oxumuşamsa artıq. Səhv eləmirəmsə. Deməli, oxumamışam. Hə, oxumamışam. Yerləşdir. Nəysə, Atrey mənə ləzzət eləmirdi, indi heç ləzzət eləmir də. Konkret açarını itirib. No. Oğul, bura gəl. Hə, nə öyrəndin? Yeni öykü işarəti. Fjord nəysə, ayda əlim itdəydi, bilmədim nə idi. Nəysə, getdik. Of. Bu nədir bu arada? Burada olmuşam mı? Hə, bu arxa qapıdır. Gözdə, buradan getmişik. Gözdə, qayıt.
Deyəsən elə, deyəm biz əslində bu missiyanı eləmək istəyirdik, yadınızdadır, ona görə gəlmişdik bura, amma nəticədə getdik son missiyanı həll eləməyə, ayda içinə bəxin. Son missiya deyil əslində. Beyinlə düşün oğul, əgər Modi bizi tapdısa, deməli Baldur da bizi tapar. Sən onu öldürəsən, hə? Sən qarışma deyir babşin Baldur olsa. Mən sadəcə lazım olan şey eləyəcəm. Mən kömək eləyəcəm. Yox. Kratos əsəbidir. Oğul, sən... Neyse da, sən peçinə odun qoymasın. Döyüşə, Adiyan, uşaq özü döyüşür. Qəşək. Qəşək, tək başını öldürdü. Get döyüş. Şart. Bu da belə. Aşağıya düşmüşük biz. Əvvəl onlardan çətin idi döyüşmək. İndi asan da, indi qudurmusan ha? Qudurmusan ha? 5-ci nöqtədən qalxıb eləmi? Bu nədir bu arada? Qapı açmaq üçün də bu yəqin ki. Hə, ayda burada olmuşuq da. Ayda burada yuxarı qalxmaq üçün biz... Hə, bu zal. Bizə başqa yol lazımdır yuxarı çıxmağa. Zirvəyə çıxan yeni bir yol bur və ayda itlər görürəm orada. Nəysə. O, mən eləmədim, uşaq özü onu elədi. Konkret uşaq qudurub buna, bax bizim dediyimizə heç riayət eləmir. Arxadan, arxadan nə? Denən arxadan it vurur da, mən ardan bilim arxadan deyil, arxadan. Di get. Uf, nə tər elədim ola. Ox, it bildiyin kalapır oldu. Buna bak, uşaq onu özü eləyir ha, mən demirəm. Uşaq deyirəm da konkret qudurub. Mən əmirlərimə baxmır. Öz bildiyinlə hərəkət eləyir. Mən sənə nələr öyrətmişəm. Hə, mənlə sən. Elə biləm danışıq tərzin xoşuma gəlmədi. Nəysə, özümü söyməmək üçün zoruna saxlayıram. Çünki axotum yoxdur sonra tapıb burdan söyüşü silməyə. Gəl bura, partlat görün bunu. Aha. Bu nədir? Kasa. Oh. Az qala hamısını tapmışam ki. Burada nə var? Burada bunu heç bunu bildim. Material. Material, bəlicə bilirəm ki, hansı sandıqda nə çıxır. Burada nədir ki bu arada? Bu ışığı yandırdım burada. Nə olur sonra? Qabaqda görürəm. Bu lazımdır bizə, məsəl üçün. Deyəm, başqa yol tapmalıyıq dedi. Başqa yol dediyimiz nədir görəsən? Orada yazıb da 33 metr. Hə, bu yol. Əvvəl axı bu qılınclarımız yox idi bunu açmağa. Fikir verin, uşaq özə bu qılınclar haqqında heç nə soruşmadı. Ki bu nə qılınclardır, haradan çıxdı. Gəl amıq. Oh, teleport oldu oradan bura. Zirvəyə doğru irəliməyə davam et. Siz davam edin, mən də bir qurtum çay alım, boğazım ağrıyır. Sizin üçün burada saatlarla video çəkirəm. Öyrətmirsən, sən necə öyrənim? Sözlərimə qulaq asmırsan. Mən dediyin hər şeyə qulaq asırdım. Qılınçlar haqqında soruşdu. Harada gizlədirdin? Haradan da bu qılınçlar səndə? Sən dedin tanrı öldürmək haqqında. Sən tanrı öldürmüsən bu silahlarla, qılınclarla. Denən hə qutar da. Kimi öldürmüsən Magnindən əvvəl? Neçəsini? Uşaq çox sual verir, cavab verir, vozduq. Eşidirsən, mən sənə eşidirəm. Aa, söhbət mövzusu deyil. Səbrimi ölçmə. Yaxşı. Ey, Mimir, təxmin elə nə oldu? Belə sır ki, mən hər şey bilir, mən daha öyrənmək işinə yoxdur. Aa, təbriklər. Mimir belə özü
təkərdədir də. Mimir özü belə şokdadır ki, uşaq necə dəyişdi 180 dərəcə. Buna bax, buna bax. Nağarsan bax. Neysə, uşağın bu davranışının poxu çıxacaq. Yazıq Mimir, hala bir gözü də yoxdur. Sən gözün kim çıxardı, heç maraqlanmıram. Yazıq Mimir. Ooo. Döyük onları, yox gözdə. Gözdə dedim də, bozduq. Gözdə dedim də. Aha, zəhləm gedir o şeylərdən də deyim. Aha. Oy, partladı la o. Ha, bu içindən çıxdı, ha, bildim. Arxamda nə? Ha, bu iş. Oy! Oo, oo, oo. Olmaz belə eləmək, olmaz. Olmaz. Yani üstdəki öldü. Yox, indi öldü. Mən bu qılıncları baltadan daha çox sevirəm. Onu yarancaq bunları işlədəcəm, bacardığım qədər. Bu arada bura çıxmamışam. A, bura ilk dəfə gəldi yaxı, bura. Həh. Çıx görüm. Kəndiri sal görüm orada mənə. Küçüyüm biri küçük. Əsəb oldum, yaptım buna. Sal, tez ol. Yani biz oraya gitmeliyindi, yoksa əlavə yerdi ora. Aha. Belə çıxır ki bura gitmeliyim. Ya yox, bu nədir bu arada? Hə, məqsəd nəydi bunu eləməkdə? Oxu görüm. Nə yazılı burada? Onu uyandırma. Onu oyatma deyir. Hə, yaxşı. Biz hamını öldürmüşük gördüyümüz. Kimdir növbəti? Aha. Oyatmadıq. Oo, bu qırmızı amıq kimdir? Davay. Falkiril elə ay sal. Götünü yandır. Qəşək, epilasiya. Bən belə. Qəşək. Vso. Nə tez şeylədi, yala biz bunu. Davay. Döşə, bunları öldürək. Özümüzə işimiz azaldı. Yəni, hara getdi, hə, vso. Öldürənmədik. Götür da baltanı. Bir dənə də belə. Ha, vso, öldürdük. Bu arada hələ indi fikir verirəm ki, rəqibləri döydükcə demiş ki, axı, buzun gücü artır. Alovla da döydükcə alovun buz şeyi gücü artır. Mən hələ indi fikir verdim ki, orada silahın indikatoru dolur. Aha, burada çox qəşə bir qapı var. Çox bir qəşə qapını doldurmaq üçün bizə külək lazımdır. Küləyi hardan gətirəcəyik, yaxşı bəs. Buralarda külək dolacaq yer yoxdur axı. Çox qəribədir. Fikir verin, burada heç arda yoxdur o külək yeri. Heç arda yoxdur. Bəs o küləyi ora necə gətirmək lazımdır? Burada nəsə var mənim görmədiyim yəqin ki. Ha, fikir verirsiniz. Qəşək qapıdır, qəşək yerdədir. Amma heç arda yoxdur şey. Ya, külək. Ki gətirim ora atım o küləyi.
Azından buralarda şey de yoktu. O küləyi təmin edə biləcəyim yer. Aa, yuxarıdakı o qırmızı birsiz nə üçün idi? Başa düşdüm. Orada nəhəngi döyəndə gətirirdin ora nəhəngi o şeyin altına. Bomba da onun üstünə düşürdü, ölürdü. Qardaşlar, ehtiyatlı olun. Qabaqda tuneldə əjdaha yol şey var. İzləri. Biz onu öldürmüşük deyir. Aa, haqqıdan. Lənətər idi, zor idi. Deyəm, bu külək. Ay, yox, küləyi bura gətirə bilərəm, yaxşı. Bildim. Küləyi bura gətirə bilərəm. Hə, gördüm küləyi. Küləyi götürdüm. Gətirdim bura. Buradan hara aparıram? Buralarda yerlər yoxdur axı mən küləyi aparım. Uzaq başı oradan gətirdim. 10 saniyə nah çatdırarım. 10 saniyə çətin. Yo, burada deməli nəsə var bizim bilmədiyimiz və ya görmədiyimiz. Çünki bunu belə eləmək olmaz. Yəni tutaq ki, bunu götürdük. Yoxdur, yoxdur, başa düşsüz yoxdur. Ya buralarda hardasa var. Ya burada yuxarılarda. Ya məntiqə görə buralarda bir yerdə olmalıdır nəsə elə bir şey ki, mən gətirim o yaşıl şeyi yapışdırım ora. Bəlkə burada var. Burada da yoxdur. Çox qəribədir, çox. Gözdə görün, bəlkə burada nəsə daşına biləcək bir şey var. Gəl bura. Dəyiş görüm. At görüm. Yox. Nəsə ləzzət eləmədim mənə buralar. Heç sözdür, heç. Burada nəsə var, mənə soxuş gəlir, nəsə tema var burada. Mənə soxuş gələn bir tema var. Amma hələ ki tuta bilmirəm nə tema. Bəlkə bunu götürüb aparmaq olur. Yəni bunu uzağı bura qaytara bilərəm. Uzağı qaytaranda da heç nə olmur. Bəlkə bunu aparıb qoymaq olur arasa. Ayda, yaxşı, məzələnisən. Məzələnisən. Ay, içinə bəhməzə. Bayaqdan deyən bunu daşımaq olur da. Qoy da bunu yerə. Qoy da bunu yerə. Bunu mən yerə qoymalıyam. Yerə qoymuram. Aha, qoydu. Yaxşı, bildim. Necə də ağlıma gəlmədi o. Ki onu götürür. Əslində ağlıma gəldi, sadəcə biraz gec gəldi də gördüyünüz kimi. Mən də sadəcə yolumun qarşısında olan şeyləri istəmirəm, itirəm. Ona görə də biraz gözlədim səbirli şəkildə. Aha, qaldı 10 saniyə ora çatdırmaq. O da 2 vur 2-dir. Gəlin burada 3 saniyə qalmış göndərirəm. O dəyərdi bundan ötürü. Bundan ötürü gözləməyə dəyərdi. Daha doğrusu bu qədər vaxt itirməyə. Bu sandıqdırsa. Bu nədir? Ağır runik saldırı. Bir dənə göstər gör. Göstər görüm nədir bu? Hiperion çarpışı. Uf, yaxın döyüş alan. Alan yaxşıdır mənə. Bu qəşəng bir şeydir. Bu nədir? Yox. Məndəki daha yaxşıdır. Məndəkini özü də dibinə qədər gücləndirmişəm. Şeylə dalaşa-dalaşa. Valkirlərlə dalaşa-dalaşa. Daxışda o daha zordur.
Yaxşı gedək, bu qədər vaxt itirdik burada, amma boşuna itirmədik də, yəni. Aha. Di get. Falkiril, ay sal, Falkiril. Gözdə, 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 bunu salmaq lazımdır buna. Nə düşdü bunun üstünə? Pul. Aha, bu nədir? O da sandıqdır, partiyan. Lazım deyil mənə. Gəl oxu görüm, oğul. Bura. Buna var, naz eləyir bizə hələ. Ha. Bu nə çürüyü, vlaçıq də. Tanrı olduğunu bilən kimi. Nədir, xəzinə yeri? Ha, buralarda. Aaa. Gedərik nəsə, nəyisə. Tomardan... Nəysə, gəlin ayrıca bölüm xəzinələr axtaraq da, nə olacaq ki? Görək necə bir xəzinələr var. Bura gedək, canına zara gedək. Bu asandır, biz tanrılarıq. O diriləcək bax. Tökülüb sən elə, hə? Olmaz elə. Qəşək. Diyan, ayda mən səhv eləyirəm. Mənə kim dedi ki, şey lazımdır? Götür də bu poxu, baltanı. Ay sal. Bu nə də? Bu pulemyot rejiminə keçdi. Uşaq özü hücum eləyir. Pis özünü, pis görünürsən deyir. Gəl bir də pis görünməyim də, yəni. Baltan. Oy, nə pis elə dala, can da yoxdur. Gəl bura, gəl, gəl, gəl. Gəl bura, gəl bura, gəl bura. Bayaqdan bundan cəlləşirəm. Hamısı uşağın poxlardır, hamısı uşağın əsəblərdir. Əsəbimi daşdan çıxım azından. Ay, öldüm, gəl qaldır məni. Uşaq bütün həvəsimi öldürdü. Buna bax. Üçsə, öldü. Boşuna can daşımı işlətdim. Nədir o? Ender Efsun, sox gözvə. Bu nədir? Ürək. Nə ürəkdir? Kadim kalbi. Bu nədir? Bu nədir? Bu nədir? Kadim molozu. Nəysə, yaxşı şeylər götürdüm. Burası uşaq mənə yaman əsəb elədi. Ayda, yuxarıda bu lampələr vardı. Başına sala bilərdim. Nəysə. Bu cür imkanlar var, heç birini işlətmirəm. Aha, burada bu var. Bunu çəkəndə nə olur? Arxasında nəsə var yəqin ki. Çünki, yuxarıya bir də çıxmağa yer var. Bildim. Burada da nəsə olacaqdır, təbii ki. Götür görüm. Gümüş götürdüm. Gümüş, babat gümüş verir, öz aramızda 2000, 3000. Çıx görüm bunun üstünə. Burada da sandıq olacaq da. Təbii ki, burada sandıq olacaq. Sadəcə bu sandıqlar nəsə puldan material... Əfsanəvi bel zırhı, nə? Bunu verdi bizə. Dolum sürə... nə qış izirik dola. Əcdahanın sumq şeyini oxşur dərisini, amma bizə lazım deyil o təəssüf ki.
Bizə yaramır işimiz o. Aha, buradan ara gedirik. Aha. Burada bunu görürüm. Aha, burada xoşuma gəlmədi. Burada deməli... Hə, burada şey aparmalıyam. Bu qırmızı daşlardan. Bunu götürürəm. Aparam bura. Üstdən də qoyuruq. Bir dənə də sandıq burada açırıq. Material. Material. Siz material aslında kiçik bir şey kimi görünür material. Yani deyirsən, əş, material nədir ki? Ama inanın ki, bütün zirehlerimizi gücləndirmək için, bütün, yani belə deyim, bizi saxlayan materialdır. Ve o kadar çok götürürük ki, gözü görünmür de yani. Qıtlığı. Götür görün bu nədir? Gel. Aha, deyəsəm sonuncu qabdı elə. Əsər seti tamamlandı, qəşək. Nə oxudun? Öykü ekləndi, yeni tomar bulundu. Tomar nədir? Asqard mühürləndi. Artıq tamam, Asqarda savunmalar geçilməz. Tüm giriş yolları kapatıldı. Kuzgun bekçisi. Yəqin Odin'in söz gedir. Asqardı bağlayıb da köpoğla. O Asqardı bağlayıb ki, kim gəlməsin Asqarda. Bilir ki, Asqard açıq qalsa, Kratos gələcək onun 5-ci nöqtəsini sığallayacaq. Aç görüm. Bir dənə də material. Yox, material yox. Mistel biraklık omuzlukları. Hə, bu rəngli şeyi verir. Əjdahanın dərisini oxşuyur. Qəşən bir set əslində. Düzdə biz hamısını satırıq pul əldə eləmək üçün, amma o. O, sən yaxşı ki buradasan. Sən yaxşı ki buradasan, çünki balaca küçüyə görə pəncə yay geliştirməsi. Sən yayına pəncə yay, pəncə yay. Runik çağırlar, Atreus'un sadağını təkrar okla doldurur. Yaxşı. Nə qədər pulum var idi? 100 min getdiləm. Ay səni, uşaq saxlama bahadır bu dünyada. Əslində, Liboy dünyada bahadır. Burada da, orada da. Göy zırhı dən gelişləşdirmək nə eləyə bilərik? Bu bizimki dələ, geliştir. Geliştir, arkadaş, geliştir. Əslində, bunu istəyərdim geyinəm. Sadəcə olaraq bu savunmanı artırır, dolum sürəsini artırır, amma Runik Zeyi zadı 14 azaldır. Mən 14 heç sərf eləmir də, yəni. Bel zırhı. Bilek zırhı. Balta kabzası, nə bilim nə. Ağırlıq koruma, tılsım, tılsımı artıra bilirəm, amma pulum çatmır. Hə, təbii ki, təbii ki, təbii ki. Uşağı satdım. Uşaq nədir, şey... Epsonlar, gözdə, əsərlər. Uşağı, 10 min, hə, uşağa şey aldım. Ox, oğraş. Saymaq bir yana, oğraşlıq edir mənə qarşı. Nəysə, gedək. Nəysə, nəysə, çox hörmətsiz uşağımız var. Gedək. Sindri burada varsa, deməli, burada çox motion döyüş gedəcək indi. Yani başka yolu yoktu. Yani çetin bir yere gelip çıkmışıq. Ha, dedim de. Zirve. Bunu açacağım, patch modunu koyacaklar. Gel ağzından bunu açaq. Deyəsən bu dördüncü de la. O dünyanın açarını aldıq, ikinci dünyanın. Yox, üçüncüydü sadece. Qəribədi, qəribədi. Gel burada kayd eləyək. Durduq yerdə şey eləmək istəmirəm özümü. Burada nələr var bu arada? Burada heç nə yoxdur. Daş var. Aha. Oyun özü deyir ki, eləmə də yəni. Gəl yaxşı, gəl görək kimlə dalaşırıq. Kimlə dalaşırıq? Ah, 7-ci səviyyə elə də böyük görünmür dayı. Dayan, heç nə görmürəm axı burada. Dayan, mən nə qardım ki, Kratos elə hərəkət elədi birdən. Bu 7-ci səviyyədir. Ən çətini burada budur deyilənə görə. Dayı, o da çətin deyil.
Döşə də, döşə, döşə bir işə yara. Bu qədər. Всё. Ver görüm mənə, orada nə verirsən? Xüsusi material. Diyarların tozu. Bir dənə bu materialı əldə eləmək üçün neçə dəfə peç modun qoya bilər də yəni. Götür, o nədir? O da xüsusi materialdır. Candır, doldur geçsin. Lazım olacaq. Yo, bu da həkində daha yaxşı oldu, daha rahat oldu yəni. Bu alov qılınclarını götürəndən bəri ayda təcrübə verdi, elə bildim can verəcək. Alov qılınclarını götürəndən bəri nəsə rahatdır o buz şeylərlə döyüşmək. Yəni əvvəl əllə döyüşürdüm. Gəl, çıx görüm. Hə, hoppan. Bən oldu, bayaqdan tanrı idin, indi belimdən yapışıb gedirsən. Başqa cür gedəmsən özün. Uçmaq zat istəyirdin, uç get də. Aha, oyun özü bizə can doldurur ki, septəm, sö da, yəni sənin peçin odun qoyacaqlar orada. Yaxşı, indi ikiniz də susmusuz, əsəbimə işləyir. Deyir, bizə mane olma. Nə mane olma, məzələnsən. Nastroykalamaq. Hə, burayla biz qayıtmışıq, indi yadıma düşdü, səhv eləmirəmsə, hə? Hə, bura yadımdadır. Burayla, bura girişdi, girişlə qayıtdıq biz keçən dəfə. Vso, belə çıxır ki, yolculuğun sonuna gəlib çıxırıq, hə? Dosta, birinci gözdə ora... Deyəm, burada bu varsa, deməli götür... Deyirəm də, burada nəsə yadımdan çıxmışdı, daha doğrusu aça bilmirdim. Oh, mitsel beraqlıq biləkləri, ədi biləklərini neynirəm, dolum sürəsini azaldır. Uf, soyuqdur. Soyuqsa yaxşı əlamət deyil soyuq olmağı. Gəl, çıxaq. Az qalsın deyir yerində, nəhayət. Məncə orada kimsə gözləyir bizi, bax, çıxdım kimsə gözləyir. Oğul, run. Bu... Mənə elə gəlir ki, Odin bizi gözləyir ki, biz bunu açaq, özü gəlsin, runu götürsün. Bu arada Mimirin bədəni oradadır. Qanla çəkdi nə onu? Xiyarsan əsən? Aha. Bir. İki. Nöqtələri qoyub uşaq. Azından belə işimizə yarayırsın da. Hə, nə oldu? Oho. Jotunheim. Nəhayət o. Gözəldir, elə deyil. Bir dəfə yadımdadır. Brat, qardaş, təhlük... Ooo, gəldi Baldur, dedim də. Nə, darıxmışdın? Bu McGregor oxşuyur. Uy da, nə pis batda la. Qaç, oğul. Körpüdən o tərəfə. Yox. Mən də tanrıyam, mən bacararam. Bıraq onu. Ciddi sən? Allah, yayı dişlədi. Uy da, dedim də burada motion döyüş var. Baldur, mənim... Həmişə elə bilirdim ki, sən lazımsan mənə, amma sən prosta gücünü itirmiş tanrısan. Və obşim, deyir, əsas beyin uşaqdır. Ayda, gördünüz nə qədər? Ayda, Jotunheimin dünyası bağlandı axı, bozduq, lompaket. Ay qoyun, ay qoyun, keçəl qoyun, düz dedi də, dedi ağıl uşaqdadır, sən ət parçasın prost. Yox, qapını xarab elədin. Jotunheimə nətər girəcək? Canına zar girəcək, elə bir sağ qalaq. Aha, söydü bizə, onu tərcüm eləməyəcəm. Açıqda yazıb. Get burdan, oğul. Davay, qaç, balaca deyir. Qoy, atan işləri eləsin, ağır işləri. Uşağın qüruruna toxunur, bax. Bırax məni. Sakin ol, oğlan. Sən buna hazır deyilsən. Hazıram.
Oğul. Xiyarsan əsən. Oğulla kör çıxdı. Mən elə biləm ki, mənim ailəm poxdu. Hə, nə oldu? Sən atan düz deyir. Heç hazır deyilsən, deyir. Bunu saxla da mənim üçün. Bıçağı batırdı, get uşağı götürdü. Atrey! Nə nankör oğladdala. Uyda, bu nə səhnədə? Əjdahaya döndü Baldur. Yoxsa onun əjdahasıdır? Sən heç vaxt pes eləmirsən. Ha, yox, əjdaha onun əjdahasıdır prosta. Qəşək. Mən də düymələri basıram ki, elə bil mən vurmalıyam. Ha, indi mən vurmalıyam. Tərcüm eləmirəm, deyir oğluma toxunma. Qəşək. Davay. Aha. Nə qəşək əjdaha, daha zirihli zatdır. Bloklamaq üçün Q düyməsini. Bu nə oyunlarda la? Bu nə mini oyunda la? Əjdahanı döşürük prosta. Əjdahası. Deyən iyi. Ha, belə eləmək lazım imiş. İndi tutam. Qəşək. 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 Nəysə, bu dalaşa bilmir. Bunun belə sonsuz canlı olmağına baxmayın. Əziyin biri dalaşa bilmir. Qəşək, birini də qoy. Döşə Kratos. Sol, sağ, sol, sağ, sol, sağ, sol, sağ, sol, sağ, sol. Nəysə, bilmədim sol hansıdır, sağ hansıdır. Aha. Of, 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 epik döyüşə bax sən. Mən əslində şərh eləməyi unuduram babşə bu epik döyüşü. Ah, getdi. So. Ah, qayıtdı. Ooo, əjdahan qənətləri getdi. Get da, qalx. Ya, hə, sol sağ eləməliyəm. Aa, yıxıldım. Ooo, bu nə dala? Əjdahan qənədi də getdi, sən də çox gedəməyəsən. İlan heç vecində deyil. İlan kayıfdadır. Nənə baxın. Heç görmürək bəlkə də bizi. Demək ki, məbədin içindən qırıf keçəcəyik. Mən son ki, məbədlə səyahət eləmək planlarım var sonra. Kimdir burada körpünü açır mənə? Ey! Sual verdim. Aaa, cındır Asqarda köçürmək istəyir. Sən gecikdin. İş elədim. Nə elədim? Körpü açılığında Asqardın bütün gücü sənin üstünə düşəcək. Ayda. So, hər şey bitdi. Hey, yaxşı. Yaxşı. Diyan, Asqardın axı açarı yox idi bizdə. Ha, dedim də qıracaqdı. Uşaq. Baldur. Hayır, mən qulaq as. Mən kömək edeyim. Qırağa geri çəkil, yoxsa öldürəcəm onu. Nə elədin sən? Nə elədim mən? Oğul! Həqiqə nə elədim mən? Ayda, Helfeymə qayıtdım, hə? Ölülərin dünyasına qayıtdım. Bu hissəni cındır Baldur, ayda. Döşəyə, döşə, döşə, hirsim soysun. Uşağı cırasız ortadan bu dəqiqə, bəsdir. Uff, nəpsdəy də var. Uff.
Sığın. Oğul. Buradayım. Canına tərpənmə. Haradasan cındır balası? Haradasan? Heh, geldim. Сейчас ты будешь слушать, не говоря. Sən mənə qulaq asasın. Mən sənin atanam. Sən isə özündə deyəsən bala. Çox əsəbləşirsən. Çox mənasız davranırsan. Sən sözə qulaq asmırsan. Mən buna dözməyəcəm. Ananın ruhuna hörmət eləyəcəksən və bu yolu buraxasan. Hələ gec deyil. Düşünmə ki, bitti söhbət. Sənə görə buradayıq, oğul. Bunu unutma. Bal qabaq gedən əlindən gəlib hara düşmüşü. Round 2, Baldur'un ikinci roundıydı. Baldur'un ikinci roundıydı, yaxşı. Deyəm, bizə burada bu qılınclar lazımdır. Aha, indi mən buradan hara gedim? Maraqlıdır. Çox maraqlıdır. Elə bir yerə də gəlmişəm mənası. Zəhləm gedir bu Helheim dünyasına. Hər şey belə yaşıldı. Necə soyuqdur. Bu Hel'dir. Elə belə Hel deyil. Bu Hel'in ən pis yeridir. Ayda, körpüdən o tərəfdə eləmə. Ayda. Gəmi. Çurun yoluna qədər deyir o gəmi yarı yola qədər gedəcək. Deyir, neçə əsirdir ki? Məbədin qoruyucusu, keçici. Burada ölümlü insanları buraxmırdı da. Amma sən onun qəlbini qırdın, apardın deyə artıq rahat gedə bilirsən. Aha, uşaq yenə başladı. Aa, yox deyir, mən demədim bunu. Aa, Helin poxlardı deməli. Necə ki, biz Zevs'i görürdük, indi Atrey'in gic-gic danışığını eşitirik. Gedək. Hoppana biləsən. Aşo, öldüz. Bu da belə. Ayda, nətər tutmadı bunu. Zəhləm gedir da bunlardan. Digit. Digit. Neysə. Qoxu-poxu qatmışıq o. Qapıçının, keşikçinin ürəyini qopardıb aparmaqla, amma özə belə nankör övlada görə. Bu mən idim. Amma biz tanrıyıq. Və istədiyimizi eləyə bilərik. Övlad, baxma. Sən anana belə demişdin. Ona təcavüz eləməmişdən əvvəl. Nəysə, onu... O, mən deyildim. Mən belə eləmərəm. Sən barədə düşünməməlisən. Burada yox. Davam eləməliyik. Nəysə, babşım, deyəsən, uşağın sinir sistemi problemləri var. Məncə, Azərbaycanın yarısının belə sinir problemləri var. Məncə, hamıya tanış bir şeydir. Və uşaq deyir ki, mən deyildim bu. Yəni, bilmədən eləyib güə. Deyilənə görə hər şeyi. Yaxşı biləcəyik bilmədən ya yox. Soxuş gəlir ya yox, onu yüce gələcəkdə görəcəyik. Baş, bura nədir? Helheimə sadəcə xəstə və yaşlılar düşmür. Hətta... Aha. Aha, nəsə, Helheim o ruhları bizim vicdanımızla oynayır. Deyir, Mimir düz deyir, o mən deyiləm. Yox, deyir, sən olacağın şeysən. Bilirəm, mənə görə bura gəlmişik, amma mən bizi çıxardacam. Mən sizi bizi çıxardacam, sən isə qulaq asasın. Orada sandıq görürəm, yə. Ora necə düşə bilərəm? Ayda, o sandığı keçirdi mi? Gözdə. Tələsdirmək istəmirəm, 11-əsi tez eləyə bilərik. Deyən görməyəm, o bir də sandıqları orada keçirmişəm. Qayda bu sandıqları götürəcəm. Bir də üçüncü dəfə bura qayıtmaq fikrim yoxdur. Gəlmişkən bütün hamısını götürüm.
Heç görmədim. Bax, ehtiyatsızlıq elədim. Bax, diqqətsizlik elədim. Orada bilirdim da nəsə var. Düş görmə. Düş qaydaq. Gedi onları götürək. Oradan aşağı düşməliyəm necəsə. Necə amma? Buradan ha? Gözlə, buradan da belə çıxır ha, yaxşı. Bax, görürəm aşağına, aha gördüm. Bu mərtəbədə nəsə var? Var bu mərtəbədə? Yox, heç nə yoxdur. Bu mərtəbədən belə düşməliyəm ancaq. Lap aşağı necə düşürəm bəs? Çünki sandıq var, gördüm sandığı. Buradan düşməyə yol yoxdur. Buradan var. Buradan amma qalxdım axı inciniz. Aha, oradan düşə bilmirəm. Buradan düşə bilmirəm. Demək ki, orada haradasa yer var imiş, orayla düşməliyəm. Yəni, space yoxdur buralarda. Tullanmağa yer yoxdur. Buradan burada tullan, nə olar ki? İşarə də yoxdur divarda. Bəs necə? Bəs necə? Diyanə, mən hara gedim buradan? O tərəfə yol yoxdur. Buradan gəldiyimiz yerdir. Bəs buradan hara onda? Çox qəribədir. Buranı bildim. Buranı bildim. Orada düşməyə hardadır yer? Biz lap aşağı düşməliyik. Onda belə başa... Ayda. Boşuna vaxt itirdim ə. Bax, septim düz eləmirsən bax. Yaxşı eləyirsə amma düz eləmirsən. Belə olmaz axı ehtiyatsızlıq eləmək. Orada gerək baxardım xəritəyə, xəritənin quruluşuna. Mən deməli hələ qayıdacam o tərəfə. Hələ qayıdacam. Çünki orada aşağıda yol var. Gəmi tərəf. Aha, burada kolluqlar var. Ora getməliyəm. Kolluqlara buradan gedə bilirəm. Yox, hələ ki yox. Düş görüm, düş. İkinci açar lazımdır. İkinci açar hansı tərəfdədir burada? Aha, buradan çıxmalıyam. Atsa səbirsiz deyil, ədəyim. Gözləmədim ki, görüm orada nə var. Ya ona görə də prosto nəmin 5 dəqiqə vaxt edirdi ya. Nəysə, yox, olan şeydir. Oh, sandıq. Götür görüm. Bən övşəyi nəsə, material. Material. Oh! Sən idin ala bayaqdan eləyən. Hmm, bildim. Yəni, elə bir dənə sandığa görə çıxdı bura. Aaa, bir dənə sandığa görəymiş. Buradan ara çıxa bilirəm, hə, buradan. Buradan çıxdım, buradan o tərəfə gedə bilmirəm. Toplanıram belə. Aha. Onsuz da buraya getməyə yer yoxdur. Yaxşı. Burası da elə belə getdi sandığı götürdü orada. Bəs hara? Bəs hara? Aa! Gördüm. Deyəsən başa düşdüm. Belə eləməliyəm. Sadəcə belə eləməliydim. Mən də ikinci yaşıl şey axtarıram ki, gətirin bura qoşun. Day demirəm ki, burada yuxarıda tapmacaymış. Yəqin ki... Oh, ona da la. Sən nəsən? Oh, oh.
Aa, olmaz. Oh. Oh. Bir tane belə. Bir tane de belə. Bir tane belə. Oy, ne vardın ola? Bunların üstünde xüsusi hissələr götürürük. Yaxşı hissələr. Oh. Yavaş ola, nəhəng. Olmaz axı belə. Uşağı gördünüz nə tədəydi. Aha, papağı düşdü. Papağını çıxartdıq ki, adi o mavilərdəndir. Bizim hər gün döyüşdüyümüz. Daha doğrusu, hər bucaqda döyüşdüyümüz. Zato bu verdi. Bu nədir bu? Kaos alevi. Wow. Wow, belə adi rəqibdən kaos alevi çıxdı. Nə gözəl. Deməli, belə çıxır ki, rəqibdən asıllıq yoxdur. Sadəcə təsadüfi şəkildə. Uyda, oraya mən nətər düşüyüm. Eyni vurub gedə bilmərəm bura. Mən ora necə keçəm bəs? Yaxşı, arxa tərəfdən yəqin giriş var. Yəni, bura gəldik. Hə, buradan girdik içəri. Bax, döyüşdə də uşaq gəlir ayağımın altında ilişir, mənə mane olur. Di git. Aha, burada nə var? Bunun üstündə nəsə var ha? Ha, cam var. Bu nədir? İtələ görün bunu. Qabağı itələməliyəm ha? Şo? Tullan da amıq. Deyəm, bəs mən nə elədim indi? Hə, belə eləməməli idim. Bəs necə? Deyəm, bəs necə eləməli idim? Mənə nəsə çatmır. Bir tərəfdən çıxa bilirəm, yuxarı tərəfdən çıxa bilmirəm. Niyə? Qəribədir. Buza görə. Bəs onda hardan çıxmalıyam? Bəlkə oradan aynadan tullamaq olur. Buradan yox. Ayda, başa düşdüm. Yenə mən qoyunluq eləyirəm. Gecə vaxtı oyun oynayanda həmişə belə qoyunluq eləyirəm. Prosta burada bunu itələmək lazımdır. Axıra qədər oradan da keçmək pəncərədən. Pəncərə yox, yan keçid. Bax, buradakı yan keçiddən. Bıraq da... Yox, o tərəfə yox. Bozduq. İtələ axıra qədər. Bıraq. Getdik. Bax, buradan belə. Bu qədər. İfsa. Ümid edirəm, dəyərdir. Material. Aha. Mən buradan səni salmayacağım. Yox, salmayacağım. Nasıl öldürəcəm? Ev yox, bu da olar. Getdik. Getdik, küçük, gedək. Bizi poxa saldın. Gözdə. Mən deyəsən Baldur'u gördüm orada. Hə, bir tane Baldur oradadır, bax. Uğraş. Yox. Mən heç vaxt razılaşmazdım. Sənin haqqın yox idi. Freya. Mən sən ananı... Anası Freya'dır bunun. Dad hiss eləmirəm, iyi hiss eləmirəm, isti soyuq hiss eləmirəm. Yemək, içmək, qadınlar, hamısı getdi, hamısı getdi. Amma indi acı hiss eləməyəsən, acı dediyimiz ağrı. Ölüm, ölümün səndən hökmü yox. Gücü, nə? Deyir, ölməyi seçərdim, nəinki belə yaşamağı, belə hissiyatsız.
Qaytar, qaytar. Mümkün deyil artıq, oğlum. İnan mənə, bir gün mənə təşəkkür eləyəsən. Sən hər şeyə başa düşəsən. Davay. Ayda, Freya bunun anasıdır. Təxmin eləmişdim əslində. Yazıq Baldur, yazığım gəldi. Həyatımı məhv elədin. Əzizim, bunu həll eləyə bilərik. Söz verirəm ki, yox. Bunu cəldə bilməyəsənsə, həll olunan deyil. Anası deyirdi ki, mən oğlumu qorumaq üçün nələrsə eləmişdim. Deməli, Freya oğlumu qorumaq üçün onun bütün dad, iyi his bildirmə, bütün hissiyatını əlindən alır. Əvəzində isə ölümsüzlük verir. Sırf oğlunu qorumaq üçün, uşağını qorumaq üçün. Baldur isə onu istəmirdi. Baldur deyirdi ki, ondansa məni öldürərdim. Mən belə yaşamaqdansa öldürərdim. Belə ölüm daha yaxşıdır. Ki məncə düzdür. Neyse, anası heç xoşuma gəlmədi elədiyi hərəkət. Amma azından onu deyə bilərik ki, anası çox istəyir oğlunu. Çünki həqiqətən də yəni belə bir şey eləmək istəyən düz deyə səhv eləyib, düz eləməyib, amma çox istədiyindən eləyib. Baldura yazığım gəlir. Ona görə dəli olub. Bəlkə də normal adam ola bilərdi. Daha doğrusu tanrı. Sən mənə nə elədin? Nə, mənə elədin, nəysə, başa düşdünüzə söhbət nədir, mənə nə elədin onu deyir. Ağlayır, ey yazıq. Sandıq gördüm, oba. Freya onun anasıdır. Niyə bunu deməmişdin, baş? İnansan yadımdan çıxıb, inanmıram. Deyir, heç sözüm də bilmirəm necə belə alındı. Niyə belə şey sizdən qorxudum ki? Biz çatdıq, amma... Amma... Dəyəm, Baldur orada ağlayır. Baldur ama orada pox yer. Mən sandıq götürmək istəyirəm. Oradakı sandığı götürməmiş gedən deyiləm. Görmüşəm dayı. Başa düşürsünüz. Göstərib verməməklə deyil sandığı. Başa düşürsünüz. Aç görüm. Material. Mukavimət simbolu. Aha, nəsə simvol da verdi mənə. Yaxşı. Əslində, hamısı lazımsız şeylərdir, xırda-xırda. Amma yenə də. Deyə, indi biz getməliyik oradan o tərəfə. Daha doğrusu. Hə, dayan, düşək belə. Aha, kimlə dalaşırıq? Qəşək. Oha, təzəsi. Təzəsi. Mənə gözləri birinci məhv eləmək lazımdır. Qəşək. Necə elədim bilmirəm, amma qəşək elədim. Qəşək. Uf, necə hərəkət idi, gördünüzmü? Bişir bunları qəşək. Buna mən duxovka hərəkət deyirəm. Xırdaları öldürək, sonra bunları da öldürək. Bizim bax belə gücümüz var, niyə bunu işlətmirik? Əslində bu çox yaxşı gücdir. Bunu mən niyə gücləndirmirəm, bilmirəm. Cücələrin yanına qayıdım, gücləndirərəm. Hə, pulum çatmırdı, düzdür. Bu 1, bu 2, bu 3, bu 4. Oh, qəşək. Bəxtim gətirdi. Səni öldürdükdən sonra çox şey eləməliyəm. Deyən, Zevsin səsidir. Kimdir bu? Tələsməliyik. Zevsin səsidir, sən öl. Sonra da ortaya çıxacaq ki, atasını bu öldürüb, zırt-pırt, özü öldürüb. Sonra Atreyi qorxacaq ki, sən nətər oğulsan. Mən sənə nətər oğul olmalıyam, zırt. Bura gəlməliydi. Bax, uşaqlar, bura lap əvvələ qayıtmalıydıq. Yəni, əvvələ qayıtmaq dediyim. Buradakı bu sandığı açmalıydıq və yenə döyüşəcəyik elə. Yox, hələ ki döyüşmürük.
Aha bu bir. Yox bu bir deyil, bu bir zat deyil, mənim boş verin. Bax bu bir. Orada sandıq. Burada bu. Aha mənə elə gəlir ki şeylərdən birini babası stolpaların üstünə qoyacaqlar uğraşdıqdan. Əgər olsa. Amma qoymayıblar ha. Yaxşı. Bu nədir? İtələ görüm bunu. Ha, ancaq geri çəkə bilirəm. Maraqlıdır haraya qədər. Hə, buraya qədər başa düşdüm. Başa düşdüm. Özüm verdiyim suallara cavabları özüm də alıram. Aha. Aha. Bu nə mahnı niyə belə başladı? Həyəcanlandım amıq. Aha, bir dənə onun içindəymiş. Uğraşdığa bax. Bu necə açım bəs? Sual. Başa düşdüm. Onun içindədir. Onun içində onu eləmək üçün, qırmaq üçün bura getməliyim. Çünki o bir tərəfi boşdur. Baxın. Bu tərəfi boşdur. Görün buradan vura biləcəm. Bəxtim gətirsə. Hı, tökülüb. Məm. Tökülüb elə bəxtim gətirsin birinci dəfədən. Bax burada saxla. Yox, yox, çox getdin, çox getdin. Qaytar, qaytar. Bir dənə belə gətir. Şöp, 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 bırax. Buradan bir də... Bəs nətər? Bəs nətər? Ha, bir şey başa düşdüm. Bu belə. Üçüncüsü də yuxarıda olacaq. Bunu qəşək izlətmişlər, ha. Bunu mən təsadüfən görməsəydim, bəlkə də tapmazdım. Bəlkə də saatlarla burada eşələnərdim. Amma qəşək izlədirlər ha, köpək uşağı. Bırax görüm. Xoşuma gəldi bu tapışaraq. Aha, burada budur. Bir də üçüncüsü hanı? Dedim də onun arxasında gizlədəcəklər. Necə bilirdim, necə bilirdim. Necə bilirdim. Təxmin eləmişdim əslində. Və düz də təxmin elədim. Nə versən? O, əsəb. Çoxdan da əsəbi qaldırmırdıq. Birini yığdıq, iki dənəsi qalıb. Qəşək. Gedək. Day. Oh, oh, oh. Qəşək. Gəl bura, piş, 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 gəl bura. Gəl bura. Necə çatmır ya? Üfsə bu qədər. Qılıncları ona görə sevirəm də yəni. Nə harda fərqi yoxdur, hamısına çatır. Nəysə, məncə bu bölümü burada bitirə bilərik. Sandığı açdıq, gəmiyə gəldik. Gəmidə getməyə başlayacağıq. Belə başa düşürəm, başın dediyinə görə. Baldırı gördük. Uy da, quşun düz ətəyindəyik ki. Mənə maraqlıdır bu nə quşdur. Mən bu quşun hekayəsini kim bilirsə eşitmək istəyərəm əslində. Rəylərdə yazın, nə quşdur bu, təxminlərə görə, mifologiya görə. Mən isə burada sağollaşıram. Bilmirəm neçənci dəfə. Amma növbəti videolarda görüşənə dəyək.